gün yanması zamanı kərə yağı və xama istifadə etməyin. Bu açıqlamanı Avropalı mütəxəssislər verib. Bu məhsullar dərinin səthini örtür və yanığı ağırlaşdırır. Həmçinin dərinizə spirt tərkibli məhsullar sürtməyin, çünki onlar dərinizi quruda bilər. Bəs gün yanması zamanı nə edə bilərik? Ən başlıcası günəşdən gizlənməkdir. Yəni günəş şüalarının olmadığı yerə keçmək. Növbəti addım isə soyuq suda yaxalanmaq, daha sonra isə dəriyə Y vitamini, çoban yastığı ekstraktı, aloe suyu tərkibli nəmləndiricilər tətbiq etməkdir. Gün yanması zamanı pantenol da çox aktiv təsir edən vasitələrdəndir. Yanmadan sonra şişkinlik yaranarsa, antihistamin preparatı qəbul etmək və gelini yanıq hissələrə çəkmək tövsiyə olunur. Mütəxəssislər bol su içməyi xüsusilə məsləhət görür, çünki günəş yanığı mayeni bədənin qalan hissəsindən götürüb dərinin səthinə çəkir.